Qalqa qulluq edin oğlum, dövlətə yox, qalqa. Belə o igid oğlansan, Qarabağ səni görsün. Sənin xalqın olma, sən nəyə gəlirsən? Aksiyalarda insanlara qarşı polislərin zorakı davranışı sosial şəbəkələrdə ciddi narazılığa səbəb olub və onlara qarşı neqativ kampaniya başladılıb. Bununla bağlı bəzi saytlar polis valideynlərinin video müraciətlərini yayımlayıb. Mənim evladım polis işçisidir. Mən onun necə ürəklə, necə zəhmətlə öz vətənini qoruduğunu öz gözümlə görürəm. Biz gərək daima polisin ətrafında olaq, ona kömək edək. Ara qarışdıranların sözünə baxıb, polisi qınamayaq, qınaq obyektinə çevirməyək. Mən müraciət edirəm o analara, o qadınlara ki, meydanlara çıxmasınlar. Onlar polisi təhqir eləməsinlər. Bu polis bizim asayişimizi qoruyur. Mitinqlərdə güya polisin vətəndaşlara qarşı şiddət göstərməsi haqqında dediyi böhtanlar tamamilə iftira və yalandır. Daxili İşlər Nazirliyi zorakılıqların olmadığını desə də, aksiyalarda çəkilmiş kadrlar polis zorakılıqlarını aydın şəkildə əks etdirir. Amma polis valideynləri polislərin hər zaman dövlətini qoruduğunu və xalqın yanında olduqlarını iddia edərək xalqa müraciətini vallayıblar. 92-ci ildə polis bizi xilas elədi. Harada idiniz onda? Siz indi polisin dalından başlayıb danışırsınız. Polis bizim üçün nə qayırmalıdır? Nə işimiz deyirik? Polisdir. Polislər xalqa xidmət edir, cəmaata xidmət edir, dövlətə xidmət edir. Nə gecəsi var, nə gündüzü. Nə tər xarici ünsürlərdən, sərhədli pozanlardan qoşunlarımız, ordumuz qoruyursa, daxili mənfi ünsürlərdən, cinayətkarlardan da polislər bizi qoruyur. Polislərə nalayiq sözlər deyirlər, polisləri təqdir eləyirlər, polislərə müqavimət göstərir. Bu bizə lazım deyil. Biz ancaq sabitliyi istəyirik. Bəzi hallarda aksiya zamanı polislər hətta yoldan keçən insanlara qarşı da zorakı hərəkətlər nümayiş etdirib, onları polis bölmələrinə aparıblar. Onların bu hərəkəti insanlar tərəfindən qınaq obyektinə çevrilib. Gəlin bura. Emi. Çay içirəm. Polis olmasa, indiki vaxtda neçə illər bundan əvvəl şəhərə çıxmaq mümkün deyildi. Ancaq indi qız, gəlin, uşaq hamısı sərbəst şəhərdə gəzir, hər rastlayıb gedir, gəlir. Mənim polisim məni qoruyur. Thank you.
xəsarət almağınızla bağlı hansısa şəraitdə hansı dövlət orqanına müraciət edirsiniz? Qulaq as. Polisə müraciət edirsiniz siz? Qurban oldu, deyək, mən dində. Mən sizin kimi patronları 45 il həyata hazırlanıram. Hər şey bilirəm. Mən hər şeydən ötürü prokurorun yanına getməliyəm. Ölüm mən, cəhənnəmə. Mən millətim yaşasın. Mən qızlarım döyülməsin, söyünməsin. Nə olar yığılıblar, miting verirlər. Bulara vurmadı, durmadı.